Gör Allah Taala nə qədər lütf edir bəndəsi üçün. Ramazan ayını bizlərə bəxş edərək Ramazan ayında aldığımız nəfəsə belə savab yazır. Əziz Peyğəmbərimiz buyurur, bu mübarək ayda oruç tutan insanların, ibadət edən insanların, Allaha bağlı olan şəxslərin nəfəsi belə ibadətdir. Təbii ki, ola bilər müəyyən səbəblərdən, xəstəlik uzbatından, səfər səbəbinə, müəyyən amillər üzündən bir sıra insanlar bu mübarək ayda oruç tutmaq fürsəti tapa bilməsinlər. Amma əgər bir insan sözün həqiqi mənasında oruç tutmaq niyyəti varsa, ürəyindən keçirsə, niyyətül mümini xeyrun min əməli. Müminin niyyəti hətta onun əməlindən də üstün ola bilir. Çünki bunun qəlbi ürəyi istəyir. Bu səbəbdən təbii ki, əgər insanlar, mümin bacı qardaşlarımız müəyyən səbəblər üzündən bu mübarək ayda oruç tutmaq fürsətləri yoxdursa, amma ürəklərindən bu ibadəti yerinə getirmək keçirsə, təbii ki, onlar da bu savaba malikdirlər. Elə ona görə mübarək ayda nəfəs almaq belə ibadətdir. Allah Taala o qədər bu aya bərəkət verib, o qədər bu aya Allah Taala xüsusi nəzər salıb ki, bu bizim üçün fürsətlərdir və bu nemətlərdir ki, biz eləyə bilərik ən ülvi şəkildə bunlardan bəhrəmizi aparaq. Yatmaq belə bu ayda ibadət sayılırsa, oyaq qalıb Allaha xatir ibadət etmək, Allaha xatir möminləri sevindirmək, ehsanlar vermək, Allaha xatir silə-i rəhm etmək, qonaq getmək, qonaq çağırmaq, dəvətlərdə olmaq və kasıblara xüsusilə yetişmək bu ayın ən üstün savaba malik əməllərindəndir. Çalışaq bu ayda ləhzə bə ləhzə, an bə an ürəyimizi Allaha tapşıraq, ürəyimizin sahibi Allahdır. Özü bizi yönətsin haqqa, özü bizi yönətsin həqiqətə, mərifətə, əxlaqa, ədəbə. Ən önəmli məsələlərdən də biri təbii ki, bu ayda bizim dəyişikliyimizdir. Bu ayda əgər bacara bilsək dəyişilək, o zaman biz sözün əsl mənasında oruç tutanlardan sayılacaq. Mübarək Ramazan ayında ilk günündə azanı birlikdə eşidirik inşallah. بسم الله الرحمن الرحيم اللهم اجعل صيامي فيه صيام الصائمين وقيامي فيه قيام القائمين ونبهني فيه عن نومة الغافلين وهب لي جرمي فيه يا إله العالمين واعف عني يا عافيا عن المجرمين Bakı vaxtı ilə sübh azanını eşitdik. Allah Taala qəbul etsin inşallah oruc namazlarınızı, ibadətlərinizi. Bizi də dua etməyi yaddan çıxartmayın. Əs-saimu la turaddu dəvətu. Hədisdə buyurulur,
oruc şəxsin duası geri qaytarılmaz. Mütləq ilahi dərgahında qəbul olunar. Oruc insanın o qədər məqamı üstündür ki, artıq oruc nəfəsi ilə, oruc ağzına dua edərsə bir şəxs, bir mümin, bir müsəlman Allah Teala onun duasını qəbul edər inşallah. Ümidvaram bir-birimizi dua edək və bu günlərdə xüsusi olaraq müsəlmanları dua edək. Müsəlmanların birliyini, müsəlman qardaşlığını, dünyada sülhün, barışın hakimiyyət sürməsi üçün dualar edək və inşallah ümidvaram Allah Teala da bu gözəl ayın, bu mübarək ayın, bu əziz ayın hörmətinə dualarımızı qəbul etmiş olar. Çox gözəl bir aydayıq, çox ülvi bir aydayıq və bu ayın ən önəmli xüsusiyyətlərindən biri və hətta fəlsəfələrindən biri insan bu ayda oruc tutmaqla nəfsini paşlaşdırmalıdır. Allah Teala Qur'an-ı Kerimdə buyurur: "Kutiba aleykumus siyam kema kutiba alellezina min qablikum leallekum tettequn." Ey möminlər, sizə oruc tutmaq vacib oldu. Necə ki sizdən öncəkilərə vacib idi. Səbəb budur ki, bəlkə bu minvalla ümid var ki, təqvalı olasınız. Təqvalı olasınız, yəni günahlardan çəkinəsiniz. Yəni çirkinliklərdən, pisliklərdən uzaq qalasınız. Doğrudan da insan əgər oruca diqqət edərsə və düşünsə ki, oruc tutmaq təkcə mədənin orucu deyil. Dilin qeybətdən, yalandan, böhtandan, nalayiq sözlərdən uzaq durması, ürəyin ilahi sevgisi ilə çırpınması, gözün, qaşın, bütün bədən üzvlərinin yalnız Allaha təsbih etməsidir. O zaman insan təqvaya çatar. Yəni, o zaman insan Allah xofunu dərk edər. İnsan vicdanı oyanar. Həm ilahi dərgahında özünə söz verər ki, günah etməyəcəm, pislik etməyəcəm, tövbə ilə başlayar mübarək aya və həm eyni zamanda cəmiyyət içərisində özünü səbirli, təmkinli, ədalətli, əxlaqlı, ədəbli, iffətli, şücaətli və bütün o ülvi xüsusiyyətlər, etik normalar, əxlaqi göstərişlər ki, İslam qanunlarında söylənilmişdir. Onu bu mübarək Ramazan ayında icra etmək nə qədər gözəldir. Hər bir ayda gözəldir. Amma bu ayda, bu ayın hörmətinə xatir, bu ayın məqamına xatir bunları icra etmək daha gözəldir. Deməli, ilk öncə bizim ən önəmli vəzifəmiz bu ayda nəfsimizi paşlaşdırmaqdır. Özümüzə yetişmək, islah etmək, özümüzü düzəltmək hər zaman. Hər zaman bizim ehtiyacımız var özümüzü islah etməyə. Amma bu ay xüsusi bir fürsətdir. Çünki bu ay iradənin təntənəsidir, əzmkarlıq ayıdır. Bu ayda biz özümüzü cilovlayırıq. Biz çalışırıq bu ayda nə təkcə mədəmizi, ağzımızı, dilimizi, gözümüzü, qulağımızı, ürəyimizi sırf məhz bağlayır quca Allaha. Onun dediyindən kənara çıxmırıq. Ona görədir ki, bu ay əzəmətli aydır. Ona görədir ki, bu ayda insan paçlaşır, bu ayda təmizlənir. Bu ilk məsələdir. Mütləq özümüzün fikrimizdə olmalıyıq. Mütləq özümüzü düzəltmək üçün addım atmalıyıq. Bəzən şeytan aldadır bizi. Özümüzün yerinə başqaları haqqında qərarlar veririk, başqaları haqqında düşünürük. Bu, əslində şeytanın bizə tora salmasıdır. Biz çalışaq ilk öncə özümüzü islah edək, özümüzü nəfsimizi təmizlək və bu yolda ən önəmli məsələlərdən də biri Əhl-i Beyt əleyhissəlamın kəlamlarını dinləmək, xüsusilə Əmir Əl-Müminin Həzrət əleyhissəlamın Nəhcül Bəlağəsində bu şəkildə mövzulara İnsanın özünü islah etmək mövzusuna xüsusi olaraq toxunulub, hal-hazırda istərdim Həzrət Əleyhissəlamın Nəhcül Bəlağəsindən bir şərhlər hazırlanıb, onları birlikdə izləyək, söhbətimizə davam edəcəyik. Ali
أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم سلام عرض ediyorum umum bacılarımızın qardaşlarımızın müsəlman və mömin xalqımızın huzuruna və Allahu Teala'dan hamza can sağlığı uzun ömürlər və uğurlar arzulayıram Allah inayət eləyibdi qulluğunuzda olaq inşallah müqəddəs Nəcib-Bəlağə kitabının bir müəyyən xutbəsi və məktubun inşallah qulluğuza tərcümə edəm. Bundan öncə ki sözlərimi başlayam, bu müqəddəs kitabı izah verib və onun ətrafında bir məlumat bacılarımıza, qardaşlarımıza söyləməyi istəyərdim. Nəcib-Bəlağə kitabı Həzrəti Əli əleyhissəlamın mübarək sözlərindən bir hissəsidir. Ancaq ən gözəl sözləri o ədəbi ləhazdan və o mənasının dərinlik baxımından ən üstün kəlamları və müqəddəs sözləridir. Bu müqəddəs kitabı Cənab-ı Seyyid Rəzi, ki bu Seyyid Rəzi özü ən böyük alimlərdən və İslam dünyasının görkəmli o İmamzadə və Seyyid və alimlərdəndir. Buna görə ki, bundan, yəni bu Seyyid Rəzi ilə İmam Musa ibn Cəfər əleyhissəlamın ancaq 5 nəsil fasiləsi vardır. Yəni Əbul Həsən Məhəmməd, o da Hüseynin oğlu, o da Musanın oğlu, o da Məhəmmədin oğlu, o da Musanın oğlu, o da İbrahimin oğlu və o da İmam Musa ibn Cəfər 7-ci imamımız əleyhissəlamın oğlu olmuş ola. Yəni diqqət buyurduz ki, Cənab-ı Seyyid Rəzi Əbu Məhəmməd ki, Seyyid Rəziyə məşhurdur, onun ancaq 5 vasitəsi vardı. 400-cü ildə bu buzurgəvar Nəcib-Bəlağə kitabının təlif etməyinə şuru edibdir. Bundan belə ki, az ömür yaşayıbdır və 406-cı ildə İslami illərin əlbəttə ərz eləyirəm. Yəni bu dadınan olur 1029 il bundan öncə rəhmətə gedibdi. Bu böyük alim və bu Seyyid-i Cəlilul Qədr və bu müqəddəs kitabında o vaxt ən gözəl vəcidə təlif edibdi və Nəcib-Bəlağə, yəni gözəl danışıqların və gözəl kəlamların necə yolu bu adla qoyubdi. Bu müqəddəs kitab o qədər mühüm sayılıbdır ki, Qur'an-ı Kerimdən sonra ikinci İslam dünyasının müqəddəs kitabıdır və bütün İslam alimləri, Şiə və Sünni alimlər bu müqəddəs kitaba şərh yazıblar. 100-dən əlavə indi İslam dünyasında ərz elədim Şiə və Sünni alimlərinin vasitəsi ilə bu kitaba şərh yazılıbdır. Allaha şükürlər olsun ki, son zamanlarda Bakıda da bu kitab tərcümə olubdur və bu tərcümə inşallah bacılarımız, qardaşlarımız eləyə bilərlər. Bakıdan bunu əldə edələr və mürətəb onun gözəl kəlamlarından faydalanırlar və onu oxuyalar. Burada bizim inşallah proqramımızda İmam Əli əleyhissəlamın məktubları üçün bu kitab 3 yerə bölünür. Birinci hissə xutbələridir Həzrəti Əli əleyhissəlamın. İkincisi məktublarıdır, onları ki, Əl-Həzrətin əl yazmaları və məktub yazıbdır bir iddiyə və üçüncü də mövzələr və Həzrətin o nəsihətləridir. Bu məktubların içində 31-ci məktub Həzrəti Əli əleyhissəlamın o məktubudur ki, Həzrət oğlu İmam Həsən əleyhissəlamə yazıbdır. O Nəcib-Bəlağə ki, həmin Feyzül-İslam Rizvanullah Teala aleyhin demək ki, onun tərcüməsidir və onun tərcüməsinin əsasında da Azəri dilinə tərcümə olubdur, elə latın hərfi ilə. O, elə 31-ci nümrədə, yəni məktubların içindədir ki, bacılarımız, qardaşlarımız eləyə bilər, onun hamısını gözəl vəcidə oxuyar və inşallah biz bərnamələrimizdə o məktubu, yəni 31-ci məktubu inşallah qulluğuza tərcümə edib və ətrafında sözlər söyləyəcəyik inşallah taala. Ümidim budur ki, gələnci bərnaməmizdə inşallah mətni bu naməyə baxaq və inşallah oradan faydalanaq. Və səlamu əleykum və rəhmətullahi və bərəkatuhu.
Bəli, hörmətli tamaşaçılarımız, Hüccətül-İslam Hacı Adil Mövlayı tərəfindən onun vasitəsilə inşallah bu müddətdə, bu mübarək Ramazan ayının müddətində elə bizim proqramımızda hazırlanmış Nəhcül-Bəlağənin şərhi sizlərə təqdim olunacaq. Təbii ki, çox gözəl məqamlara toxundu ustad, doğrudan da Nəhcül-Bəlağə Qur'anın qardaşı kimi tanınır və Nəhcül-Bəlağə o qədər dərin mənalı kəlamlar özündə əxz edib, onu mütaliə etmək, Nəhcül-Bəlağəni dərinliyinə varmaq, bir mənada mütəxəssis olmaq istəyir, amma bir mənada da hər biriniz eləyə bilərsiniz Nəhcül-Bəlağəni mütaliə etməklə, həm Həzrət Əleyhissalamı daha yaxından tanıyasınız və həm bu müqəddəs kitabdan bir sıra böyük mariflər əldə etməklə İslamı daha artıq şəkildə tanıya biləsiniz. Və toxunuldu təbii ki, Nəhcül-Bəlağə birinci bəxşi, birinci hissəsi xütbələrdən ibarətdir. İkinci hissəsi namələr və ya məktublar, üçüncü hissəsi hikmətlər, nəsihətlər, aforizmlərdir. Ümumi mömin bacı qardaşlarıma ilk tövsiyəm bu olar ki, mütləq üçüncü hissədən başlasında Nəhcül-Bəlağənin mütaliəsində, yəni son hissəsi hikmətlər və ya nəsihətlər, aforizmlər olan qisməti ki, qısa kəlamlardır, onları mütaliə etmək və o qısa kəlamların, qısa hədislərin üzərində düşünmək daha da məqsədə uyğundur. Ümumiyyətlə, Nəhcül-Bəlağənin istər məktublarını, istər xütbələrini mütaliə etmək mütləq lazımdır, zəruridir, xüsusilə Əhl-i Beyt məktəbində olan insanlar üçün. Amma təbii ki, ilk başlanğıcda hikmətlərlə başlanarsa, son tərəfdən, son qismətdən başlanarsa, həm qısa olduğu üçün, tez nəticə əldə etmək üçün daha da məqsədə uyğun olar. Hər halda mübarək Ramazan ayı Qur'an-ı Kərim baharıdır və Qur'an oxumaq üçün hər bir zaman lazımdır, hər bir zaman Qur'an zamanıdır, amma Ramazan ayı artıq Qur'anın baharıdır. Qur'anla başlayacaq biz bu Ramazanımıza və Qur'an-ı Kərimlə ibadətimizə məşğul olacağıq. Qur'an oxumaqla, Qur'anın mənalarını, dərinliklərini düşünməklə İslamı daha dərindən tanıyacağıq. Amma dediyim kimi, Qur'anın kənarında Əhl-i Beyt əleyhissalamın kəlamlarını mütaliə etməklə daha da dərinlədəcəyik. İslam dünya görüşümüzü o cümlədən biz bu proqram vasitəsilə Nəhcül-Bəlağədən bir sıra şərhli verməklə və eyni zamanda dualarımız, münacatlarımız olacaq. Bu ayı daha artıq mənəvi şəkildə sizinlə bölüşmək ümidi ilə. Yəni bizim bu ayda əsas məqsədimiz budur ki, İslamın ilk öncə ən gözəllik simvolu olan mariflərini, əxlaqiyyatını, mənəviyyatını sizlərə çatdırmış olaq və çalışacaq hər gün inşallah günün özünə uyğun, münasib bir sıra xüsusi mövzular sizə təqdim edək, amma hal-hazırda bugün ilk gün olduğu üçün Ramazan ayının ümumi şəkildə əhəmiyyətini və faydalarını çatdırmaq istəyirik sizə və inşallah ümidvaram Allah Təalanın lütfi ilə bu işi etmiş olaq. Hal-hazırda Həzrət Əleyhissalamın münacatından eşidirik, ürəyimizi daha da paçlaşdırırıq, sonra söhbətimizi qaldığımız yerdən davam edərik. يوم لا ينفع مال ولا بنون إلا من أتى الله بقلب سليم وأسألك الأمان يوم يعد الظالم على يده يقول يا ليتني اتخذت
كنتم مع الرسول سبيلا وأسألك الأمان يوم يعرف المجرمون بسيماهم فيؤخذ بالنواصي والأقدام وأسألك الأمان يوم لا يجزي والد عن ولده ولا مولود بجاز عن شيئا إن بعد الله Nə qədər də gözəl dualarımız var, nə qədər də gözəl münacatlarımız var. Əhl-Beyt əleyhissalam bizə öyrədib Allah Taala ilə hansı şəkildə söhbət edək, hansı şəkildə danışaq. Əslində namaz qılırıq, Allahla danışırıq. Quran oxuyuruq, Allah Taala bir mənada bizimlə danışır. Yəni biz əgər bunların dərinliyinə varsaq, aşiq məşuq arasında olan söz gedir burada. Aşiq məşuq arasında olan sirlər var burada. Sadəcə bunun dərinliyinə diqqət yetirmək lazımdır. Nə gözəl buyurur İmam Səccad əleyhissalam. Allah Taala ilə münacat zamanı ilahi dərgahına ərz edir. İlahi, mən zəllədi zəqə həlavətə məhəbbətikə fəramə minkə bədələ. İlahi, kim sənin münacatının şirinliyini dadlıqdan sonra, sənin münacatının ləzzətini dadlıqdan sonra başqa şirinliklərin dalınca getdi, başqa ləzzətlərin dalınca getdi. Kimdir bu? Məgər mümkündür? Yəni, hər kəs ilahi münacatının şirinliyini dadsa, artıq başqa ləzzətlərin dalınca getməz, başqa şirinliklərin dalınca getməz. Qərq olar burada. O münacatda olan sevgi, ilahi münacatında olan dərinlik, ilahi münacatında olan eşq başqa yerdə yoxdur. Bu, əslində insanın Allaha qovuşmasıdır. Allaha olan yaxınlıqdır. Ürəyin yalnız Allah üçün çırpınmasıdır. Allah eşqi ilə döyünüşüdür. İmamlarımız, məsum imamlarımız bizə çox gözəl şəkildə öyrətdi. Allah Taala ilə necə söhbət edək? Əziz Peyğəmbərimiz gecələr durardı. Gecələr durardı, qunutunu uzadardı. O qədər dua edərdi. Allaha yalvarardı. Sığınardı Allahına. Bunlar hamısı bizim üçün örnəkdirlər. Ləqəd kanə ləkum fi rəsulillah usvətun həsənə. Peyğəmbər hər bir sahədə sizin üçün ən gözəl nümunədir. İslam Peyğəmbərinin həyatı nümunədir. İslam Peyğəmbərinin yaşayış tərzi nümunədir. İslam Peyğəmbərinin tərbiyə metodu nümunədir. Hər bir sahədə o cümlədən əziz Peyğəmbərimizin münacatları, əziz Peyğəmbərimizin Allah Taala ilə olan söhbətləri. Bunlara diqqət etdikdə, təbii ki, bunlar üçün də İslami mütaliələrimizi artırmalıyıq. Mütaliələr bizə kömək olar ki, biz elm yolu ilə, biz mərifətlə, idrakla İslamı düşünək və ilahi yola tərəf qədəm qoymuş olaq. Amma təbii ki, elm bu yolda təkcə kifayət etmir. Bu yolda ürəyin təmizliyi, bu yolda əməlin təmizliyi də vacib şərtlərdəndir. Və bu yolda bizə mübarək Ramazan ayı ən gözəl köməkçisidir.
Ramazan ayında günahlar bağışlanır. Ramazan ayında cənnətin qapıları insan üzünə açılır. İslam peyğəmbəri buyurur, bu ayda cənnət qapıları açıqdır. Özümüz, öz üzümüzə qapıları bağlamayaq. İlahi rəhmətinin qapılarını bağlamayaq. Cənnətin qapılarını özümüz üzərimizə bağlamayaq. Allah açıb bu qapıları bizə. Allah qapını açıb. Yetər ki, biz bir dəfə tövbə etməklə, bir dəfə üzümüzü ilahi dərgahına tutaraq, ilahi bağışla, əff et, gəlirəm sənə tərəf, gəlirəm sənin yoluna, sən istədin bəndə olam, bundan böyük bir fəxr yoxdur mənə sənə bəndə olam. Mənim ən böyük fəxrim budur ki, ilahi sənə bəndə olam. Gəlmişəm bəndə olmağa, rəhmət qapını da açıq. Bu yolda mənə kömək ol. Təbii ki, kömək istəməliyik ki, Allahdan. İnsan məğrurlanmamalıdır, qürurlanmamalıdır. Hər an Allahın köməyinə ehtiyacımız var. İnsanlar olub uzun illər ilahi yolunda olandan sonra qürurlanıblar, təkəbbür ediblər, lovğalanıblar. Allah Taala qovub onları qapısından. Ona görə hər zaman duamızı edəcəyik, hər zaman istəyəcəyik, hər zaman Allaha yaxın olmaq üçün Allaha yalvaracaq. Yeganə yol budur. Yeganə yol ilahi yoludur. Səadət yolu ilahi yoludur. Kamilliyə doğru gedən yol, mərifətə gedən yol, həqiqətə gedən yol. Doğrudan da Allah Taala bizə hər zaman kömək olur. Hər zaman kömək olur. Amma biz bunu fərqinə varmırıq. Biz elə bilirik ki, biz edirik. Amma o qədər mehribandır ki, istəyənə də verir, ondan istəməyənə də. Onu tanıyana da verir, onu tanımayana da. O qədər mehriban Allahdır. Amma biz onu tanıyarsaq, biz Allahdan istəyərsək, o zaman daha çox nemətlərə malik olarıq. Allah Taala Davud peyğəmbərinə buyurdu, ey Davud, əgər məndən üst sevirənlər bilsəydilər ki, mən onları nə qədər sevirəm, onların mənə tərəf gəlişini nə qədər arzu edirəm, onlar şövqdən ölərdilər. Bağırları çartlayardı, sümükləri dağılardı. Əgər məndən üst sevirənlər, məndən uzaq olanlar bilsəydilər, mən onları nə qədər sevirəm. Sonra buyurur, ey Davud, bunlar o kəslərdir ki, məndən üst sevirlər, mən onları bu qədər sevirəm. Mənə tərəf gələnlərə mən nə qədər aşiqəm. Baxın, Allah Taala bizi sevir, Allah Taala bəndəsini sevir. Amma bəndədir ki, özü şeytana allanır, nəfsinə qul olur, maddi dünyanın yalansız ziynətlərinə tabi olur. Amma Allah Taala buyurur ki, bunlar sənin imtihanın üçündür. Aldanma bunlara, gəl mənə tərəf, mənim yanımda daha yaxşıları var. Qur'an-ı Kerimdə buyurur, bu dünyada gördükləriniz çox aşağıdır və tez aradan gedər, tez yoxa çıxar. Amma mənim yanımda olanlar, ilahi dərgahında olanlar hər zaman var, hər zaman qalıcıdır. Cənnət əbədidir. Dünyadır ki, keçəridir. Cənnətin sonu yoxdur. Belə deyil ki, cənnət 100 il olar, 1000 il olar, 10.000 olar, 100.000 olar. Əbədidir cənnət. Cənnət üçün son təsəvvür oluna bilməz. Amma dünyadır ki, məlum deyil, bu günü varıq, yoxsa sabah yoxuq. Bunlar hamısı bizim əslində dünyamızın kiçikliyini göstərir. Ruhumuz bizim daha böyükdür, ruhumuzun qədrini bilək və ruhumuzun qədrini bilmək üçün də əhl-beyt marifinə mütləq bəhrəmizi aparmalıyıq. Xüsusilə də biz bu ayda sizlər üçün İmam Səccad əleyhissalamın münacatı xəmsi əşər 15 münacatını bu bir ay içərisində bölüb 30 gün qismət edərək sizlərə təqdim edəcək. Hal-hazırda münacat xəmsi əşərədən dinləyirik birlikdə Ustad Əli Əhmədpurun vasitəsilə.
بسم الله الرحمن الرحیم. الحمد لله رب العالمین و صلی الله علی اشرف خلقه و علی اهل بیته المیامین. اما بعد، قال مولانا علی بن الحسین زین العابدین علیهم السلام فی دعائه المسمى بمنازات الشاکین: و یزین لی حب الدنیا و یهول بینی و بین الطاعت و الزلفی. الهی الهی اشکو الیک قلبا قاسیا. سلام علیکم و رحمت الله. اللهدان استرم سیزدی بیزدی هموارمزی. Allaha qonaq olan bəndələrdən qərar verib və bir ilahi həyat sahibi olmaya müvəffəq eləyə. Mövzumuz İmam Zeynil Abidin əleyhi salamın elədiyi münazatın haqqında idi. Bizə ürgədirdi ki, həyatınızdə nələrdən Allaha şikayət edin və nələrdən siz nalı eləyin. Biri Həzrət bizə ürgətdi, nəfsə əmmarədən şikayət eləyək. Və biri də şeytanın əlindən Allaha şikayət eləyək. O şeytani ki, məhəbbət-i dünyanı bizə gözəlləndirir və biz ilə Allah sözünə baxmaq arasında ayrılıq yaradır. İmam əleyhissalam bizə ürgədir: ey Allahın dərgahına üzün tutub şikayət eləyənlər, Allaha şikayət eləyin. Nədən? Deyin: ilahi eləyikə əşku qəlbən qasiyən, mən bu bərk və daş kimin qəsavətli olan ürəyimdən sənə şikayət edirəm ki, vəsvasınla dolubdur və dönübdür və ilahi şək onu alıbdır və onu əvəz eləyibdir və bir rəqni və təbii mütələbbisə ilahi pas onu tutubdur və bir də sənə şikayət edirəm və eynən anil bukai min xofikə camidə, o gözü ki sənin qorxundan İlahi, indiyəcə ki, ağlamayıbdır. Onlar məgər göz olsun və amma ağlamasın. Mihriban Allah, o ağlamayan gözümdən sənə şikayətim var. Və ila ma təsurruha taməhətun, ilahi, sənə şikayət edirəm o gözü ki, sənin qorxundan ağlamır və hər nə görür, onu sevir və ona aşıq olur. İlahi, la havlə və la quvvətə illə və qədrətik. İlahi, heç havli, heç qudrəti yoxdur məgər sənin tərəfindən olandır. Vələ nəcat əli min məkarimi dünya. İlahi, dünyanın hilələrindən, vələ nəcat əli min məkarihi dünya. Dünya hilələrindən mən üçün nicat tapmağa heç yer yoxdur. İllə bi ismətik, məgər sən özün məni qoruyasan. Ey mihriban Allah, səndən istəyirəm. Fə əsəlükə bi bəlağəti hikmətik. Sənin o ən gözəl buluğa yetişən hikməti və nəfaz-ı məşiyyətik və sənin o istədiyin ki, hər nə istəyibsən, dünyada o olubdur. Ondan istəyirəm, Allah-u təzələni liğeyri zudikə mütəərrizə. Məni öz kərəmundan və öz zudundan və öz bağışından ayrı bir yerə döndərməyəsən. Və la tusəyyirəni lilfətəni ərədə. İlahi, məni fitnələrə, bəlalara məhəllə azımayış qərar verməyəsən. Ey mehriban Allah, və səndən bir xahişim də budur ki, və künli aləl əədai nasira, sən mənə köməklik eləcənən bu düşmənlərimə, həm eşik düşməninə və həm içəri düşməni, içərinin ən böyük düşməni ki, həmin nəfs idi və eşik düşməninin də böyüklərindən bir şeytandı. Mən onlara piruz olum və onlara qələb eləyim. Və səndən istəyirəm, ey mehriban Allah, və ələl məxadi vəl uyub satira, o yerlərdə ki, mənim əyağım axar, eyblərim vardı, onlarda məni örtkünən, qoyma cinən mən rısvay olam. Mənim əyağımın axmayı və eybim çoxdur. Və minəl bəlai vaqi vaqiya, Allah, səndən istəyirəm bəlalardan sən məni qoru cinən. Və ənil məasi asima, və günahlardan sən özüm məni ismət ver və saxla dinən. Mənim özümdə bir şey yoxdur. Və rəfətikə və rəhmətikə, öz rəfəti və xatir, rəhməti və xatir. Ya ərhəmər rahimin, ey bəndələrinə ən böyük mehriban olan Allah, səndən istəyirəm mənim istədiklərimi verib və mənim şikayətimə
sən üzün hökm eləyəsən, ey mehriban Allah. İlahi la təkilni ilə nəfsi tarifətə aynin əbədə. Əziz Peyğəmbərimiz necə də gözəl buyurdu, İlahi, bir göz qırpımı belə məni öz nəfsimə buraxma, öz nəfsimin başına buraxma. Doğrudan da an bə an ehtiyacımız var ki, Allah bizə sahib çıxsın, Allah bizə yar olsun. Nəfs, innən nəfsəllə əmmarətun bissu, nəfs həqiqətən də pisliyə doğru dəvət edir. İnsanı hərisliyə, tamaha, şəhvətə, qəzəbə, hər yerdə pislik varsa nəfs, əmmarə nəfs əlbəttə insan ona doğru dəvət edir. Təbii ki, insanın müxtəlif nəfsinin başqa şəkilləri də var. Ləvvamə nəfs vicdanın oyanışıdır, vicdandır. Burada artıq vicdan sözün deyir, o özü müsbət nəfsdir, mütməinnə nəfsimiz var. O nəfsi ki, tərbiyə olunub. Amma normal halda insanların hər birində o əmmarə nəfs var. Pisliyə dəvət edir insanı. İnsan bu mübarək Ramazan ayında Münacat Xəmsi Əşərədə də bu mövzuya Cənab Hüccətülislam Əhmədpur gözəl şəkildə toxundu. Doğrudan da insanın ehtiyacı var nəfsini təmizləsin. Necə ki, İmam Səccad əleyhissalamın münacatlarında biz bunu eşitdik. Çalışaq bu Ramazan ayında bunu məşq edək. Nəfsimizə ağa olmağa, nəfsimizə sahib çıxmağa. Qoymayaq istədiyimiz yerdə dilimiz nə istəyirsə onu danışsın. Ən azından bu ayda bunu məşq edək, icazə verməyək, dilimiz nə istəyirsə onu danışsın, onu desin. İstədiyi şəkildə qeybət etsin, istədiyi şəkildə kimisə acılasın, istədiyi şəkildə kiminsə tərəfindən yalan sözlər desin, söz gəzdirsin və s. Biz əgər bu ayda bunu məşq etsək, böyük bir müvəffəqiyyət əldə etmişik. Eyni zamanda əgər çalışsaq bu ayda özümüzü elə tərbiyə edək ki, gözlərimiz yalnız ilahi gözəlliklərini görsün, halalları görsün, paçlıqları görsün. Çünki gözün bir başa ürəklə əlaqəsi var. Göz gördüyünü ürəyə ötürür. Ona görə ürəyimizin paç olmağını istəyiriksə, gözümüzün də paç olması üçün bu ayda fikirləşməliyik, düşünməliyik, fürsət saymalıyıq. Bu ayı çalışmalıyıq, o evlərə gedək, o yerlərə gedək, o məkanlara gedək ki, ayaqlarımızı o yolda atmış olaq ki, Allah Taala razıdır. Mələklər qanad salır bizim ayaqlarımızın altına getdiyimiz yolda. Hədisdə var, əgər bir insan, bir tələbə elm yolunda addım atarsa, mələklər qanadlarını onun ayağının altına sərər. Bu deməkdir ki, həqiqət yolunda qədəm atmaq, addım atmaq bu qədər ilahi dərgahında önəmlidir və böyük şəkildə, təntənəli şəkildə qeyd olunur və bunun əlaməti mələklərin qanadlarının açılması ayaqlar altında ki, həqiqət yolunda, elm yolunda atılır. Bu səbəbdən bu Ramazan ayında bunu da məşq edə bilərik. Eyni zamanda çalışaq qulaqlarımızı icazə verməyək qeybət eşitməyə, icazə verməyək yalan eşitməyə, pisliklər eşitməyə. Çalışaq bunları ailəmizdə, evimizdə, özümüz bir-birimizə xatırladaq, dostlar bir-birinə xatırlatsın, mömin bacı qardaşlar bir-birinə xatırlatsın. Möminlərin ən böyük ehtiyaclarından da biri bir-birlərini yaxşılığa doğru dəvət etməsidir. İlk öncə özümüzü düzəldəcəyik, ilk öncə öz tərbiyəmizə məşğul olacaq, öz nəfsimizi paçlaşdıracaq, sonraki mərhələdə təbii ki, bir-birimizin də fikrində olacaq. Laqeytlik bəyənilmir İslam dinində, laqeytlik insaniyyət məktəbində bəyənilmir. Bir-birimizə qarşı laqeyt olmayaq, bir-birimizin haqqında düşünək, bir-birimizin xeyrini, mənfəətini istəyək. Təkcə mənəm olmamalıdır. Heç bir zaman olmamalıdır. Ramazan ayında heç olmamalıdır. Ramazan ayında bizik. Hər zaman bizik, amma bu ayda xüsusilə biz deyəcək. Dualarımızda da biz olaraq dua edək. Mən, ilahi mənə ver, ilahi mənə qismət elə. İlahi bizə qismət elə olmalıdır dua. Allah Taala belə duanı sevir. Hətta əsl mümin çalışmalıdır.
başqalarını dua etsin. Əgər başqalarını dua etsək, öz haqqımızda da mələklər dua etmiş olar. Rəvayətdə var, əgər siz başqasını dua etsəz, Allah Taala da mələklərə əmr edər ki, siz də mənim o bəndəmə dua edin ki, başqaları haqqda dua edir, özünü yaddan çıxarıb, amma mən onu yaddan çıxarmıram. Həzrət Fatimə Zəhra Səlamullah əleyha duaları bu şəkildə olardı. İmam Həsən-i Müctəbə əleyhissalam nəql edir ki, bir axşam durdum, gördüm, anam dua edir. Qohumları, dostları, qonşuları nə qədər qulaq astımsa gördüm, başqalarını dua edir. Dedim, anacan, mən görürəm, siz yalnız başqaları dua edirsiniz. Həzrət Fatimə Zəhra Səlamun Əleyhə buyurdu, əvvəl qonşular, özgələr, sonra özümüz. Budur insanpərvərlik, budur insanlara verilən dəyər, budur Əhl-i Beyt Əleyhissəlamın başqalarına, xalqa olan sevgisi. Bu bir məktəbdir. İslam sevgi məktəbidir. İslam məhəbbət dinidir. Necə ki, İmam Sadiq əleyhissalam buyurdu, Həlid dinu illəl hob, məgər din sevgidən, məhəbbətdən başqa bir şeydirmi? Bu sevgini, bu məhəbbəti Ramazan ayında daha da üzə çıxaraq, daha da aşkara çıxaraq, bu ay elə bir aydır ki, bu ayda Allah Taala öz sevgisini yayıb, öz sevgisini nazil edir. Göydən gələn mələklər, göydən nazil olan mələklər sevgi ilə nazil olur. Ona görə İslam dini başdan ayağa sevgi dinidir, amma Ramazan ayında daha artıq bunu göstərəcəyik. Ümumiyyətlə, bütün müsbət xarakterləri Ramazan ayında daha artıq şəkildə önə çıxartmaq bizim ilk vəzifəmizdir. Bu, bizim həm İslami vəzifəmizdir və həm özümüzün ilahi dərgahına çatmaq üçün qaçılmaz bir yolumuzdur. Ramazan ayı ayların içərisində ən demokratik aydır. Sosial baxımdan sosial bərabərlik ayıdır. Çünki bu ayda əgər hamı ilahi sözünə baxarsa, oruç tutarsa, varlıdan kasıbın arasında fərq gözə çatmaz. Xüsusilə sübh azanından iftara qədər hamı Allaha xatir orucdur. Hamı ağzını bağlayıb yemir, içmir. Eyni bərabər hüquq, eyni bərabər azadlıq. Bu da onu göstərir ki, Ramazan ayında, necə ki biz həcdə görürük, bu bərabərlik yerindədir. Hamı ehram paltarında, eyni paltarda, eyni Kəbənin başına təvaf edir, eyni yerlərə gedir, Mina və digər müqəddəs yerlər ki, Məkkədə bunlar həyata keçir, müqəddəs əməllər, hamısı eyni səviyyədə sosial bərabərlik, mübarək Ramazan ayında da bu bir şəkildə özünü göstərir. Bu ayda əgər doğrudan da bəndələr Allahın, Xaliqin sözünə qulaq assalar və oruç tutsalar, varlı ilə kasıb arasında fərq olmayacaq. Gündüzlər hamı acdır və hamı Allaha xatir bərabər şəkildə qalır və bu ayın bir daha ülviliyinin ən gözəl şəkildə göstəricilərindəndir. Əslində, bunu da qeyd edim ki, Ramazan ayında ən böyük savab ac qalmaq deyil, acları yada salmaqdır, acları doyurmaqdır. Sübdən axşama qədər ac qaldım, vəzifəmə yerinə yetirdim, bəli, orucunu tutdum, bu baxımdan vəzifəni yerinə yetirdim. Amma oruç tutmaq ona görədir ki, acıların, kasıbların yadına düşək, onları xatırlayaq, gedək onları doyurmağa, aclığı dadıq, bildik ac qalmaq nə qədər çətindir,
açsız qalmağı nə qədər əziyyətlidir. Onlar içi ac qalırlar, onlar içi bəzən bir tikə çörək tapa bilmirlər, xəcalət çəkirlər, gedib qonşudan çörək alsınlar, dükandan nisiyə nəsə götürsünlər, xəcalət çəkirlər. İzzətli insanlardır, şərəfli insanlardırlar. Bunlar gözləməyək gəlib bizdən istəsinlər. Biz tanımalıyıq, biz axtarmalıyıq, biz maraqlanmalıyıq, gedib kömək etməliyik. Burada bu məsələni də qeyd etməyə özümə borc bilirəm. Bəzən hər zaman söhbət sırf aclıqdan getmir. Məhz ac qalmaqdan getmir. Ola bilər insan bir tikə çörək tapıb qarnı doyuzdursun. Amma insan təkcə çörəyə ehtiyacı yoxdur. İnsanın digər qidalara da ehtiyacı var. Bəzi ailələrdə aylardan ağızlarına ət dəymir, meyvə dəymir. Onların ata-analarına əlavə övladlar var evin içərisində, ehtiyaclar var. Ehtiyacları yada salaq, bəzən məktəb günləri yaxınlaşır, onların məktəbinə çanta lazım, kitab lazım, dəftər lazım. Əyinlərinə üst-baş lazım. Bax, Ramazan ayında bunları biz yerinə gətirməliyik. Ramazan ayında bunları icra etməliyik. Budur ki, bizim orucumuza əhəmiyyət verər, önəm verər, dəyər verər. Budur ki, mübarək Ramazan ayının səsini, küyünü bütün dünyaya yayar. Müsəlmanlar belə bir aya malikdirlər ki, bu ayda ibadət etməklə yanaşı başqalarını da düşünürlər. Bu ayda ibadətlə yanaşı qoymurlar şəhərlərində bir kasıb qalsın. Bu zaman eləyə bilərik Ramazan ayının haqqını əda etmiş olaq. İnşallah ümidvaram Allah təala oruc namazlarımızı qəbul etsin. Hər gün qismət olsa azandan öncə, baş vaxt ilə sübh azandan öncə sizlə birlikləyik. Azan da birbaşa bizim proqramımızdan yayımlanacaq. Azandan da sonra yenə də sizlərlə birgəyik. Bizləri baxmağı unutmayın və ürəyim də istəyir ki, digər dostlarınıza da, digər yaxınlarınıza da bizim bu proqram haqqında söhbətiniz olsun və insanlar bu proqram vasitəsilə ümidimiz var, Əhl-i Beyt əleyhissalamın kəlamlarını ən gözəl şəkildə eşitmiş olsunlar. Allah təaladan arzumuz, istəyimiz budur. İnşallah sabah görüşmək ümidi ilə sizləri Allaha tapşırıram. Allahümə səllə əla Muhammedin və Ali Muhammed.